Zaqatalada şabalıt bağlarında qızğın iş gedir. Bu il hava şəraiti məhsuldarlığa müsbət təsir göstərib. Təsərrüfatçılar bol məhsul götürərək yaxşı qazanc əldə edəcəklərinə ümid edirlər. Məhsul toplandıqdan sonra anbarlara yığılır və qurumaması üçün üstü müəyyən bitkilərlə örtülür. Bunun altında ta havalar istilənən bizim Novruz bayramına cəmaat saxlayır bunun altında bunu. Novruz bayramından sonraya da saxlama olur yəni. Şabalıt ağacı əkildikdən 20-25 il sonra bara girir və min ilə dək yaşaya bilir. Bu bitkinin faydalarını saymaqla qurtarmaq olmaz. Ancaq narahatlıq doğuran bir məsələ də var ki, hazırda rayonda şabalıt ağaclarının kökü kəsilmək üzrədir. 10 ildən artıqdır ki, bu ağaclara düşən xəstəlik onları sürətlə məhv edir. Görürsünüz, mən çırpmadım, onu tərgidim orada. Niyə? Çünki onun çəqayı da xırdadır. İçindəki şabalıt da o yararsız vəziyyət alıb artıq. Yəni, o ucu ziyanlıdır. Hansı ki, sağ-salamat olan hissədə, əlbəttə, o normaldir. Amma belə getsə, get-gedə birazdan müəllif fikirləşəm ki, şabalıt ağacı bəli, tarixə düşəcək. Bundan başqa əkilən tinklər də ya quruyur, ya da xəstəlik səbəbindən məhv olur. Bağ sahibləri 10 mindən çox yeni tinkin tələf olduğunu deyirlər. Bu amil ciddi tədbirlərin görülməsini zəruri edir. Məhsuldarlığın aşağı düşməsinin təbii ilk növbədə bitkilərin xəstəliklərlə sirayətlənməsidir. Bu xəstəliklər, səhv etmirəmsə, 13-cü ildə, 2013-cü ildə xarici mütəxəssislər də gəlmişdi və onlar bu nümunələri götürərək analizlər üçün apardılar. Hələ ki, bunun bir nəticəsi yoxdur. Qeyd edək ki, hər ağac il ərzində təqribən 50-70, bəzi halda isə 150 kilograma yaxın bar verir. Hazırda rayon bazarında şabalıt 2-4 manata satılır. Pərvanə Mustafayeva, Vüsalə Cərçeva, Bəşir Rəhimov, Zaqatala.